O qaranlıqda, bu blokda, bu pilləkənlərlə qalxan iki qadın olur. O iki qadın kim olur ki? Qaranlıqda birinci mərtəbədən beşinci mərtəbəyə qədər qalxır və tanımadığı bir evə daxil olur. Məncə bu da düşündürücü sualdır. Düşünürdüm ki, bəlkə blokun girişində hər hansı bir kamera ola bilər, amma gördüyünüz kimi blokun girişində də kamera yoxdur. Qapı açıq, blokun girişində kamera yox, blokda işıq yox, qaranlıq və Kənan da qapını açıq qoyur. Həmən gün hadisə baş verən ərəfədə Məlahət xanımı burada görənlər olur. Bəli, həmən vaxtı xanım özü etiraf edir ki, burada olmuşam. Oğlum və yeznəm buradan maşına minən zaman xalamı ilə burada gördüyü gözləri təsdiq edir. Xalam da özü təsdiq edir ki, mən burada olmuşam. Məlahət xanım da deyir ki, həmən vaxtı mən də həyətdə olmuşam. Digər binadan gəlmişəm qadınlarla söhbət etməyə. Bax, həmən o qadınlarla söhbəti də bu blokun önündə olub. Burada olub, dəyəz tamaşaçılar. Bax, burada. Zəhmət olmasa Məlahət xanıma verin mikrofonu. Məlahət xanım. Verin görüntünü, gəlin blokun ağzına. Blokun ağzında saxlayın. Hə. Məlahət xanım, bəl, orada olmuşsunuz həmən gün. Bəli, mən həmişə orada oluram. Həmişə. Bəlkə işim olmayanda getməyəm. Özləri də bilirdi. Bəlkə təsadüf sizin işim bina, olmayam. Eviniz, orada olmayanda yəni getməyəm. Sizin yaşadığınız bina, bu binadan neçə bina o tərəfədir? Bir bina. Bir bina. Hə. Mən həmişə o mağazində, orada Ağbıçay arvadlar var, mənim köhnə qonşularım var. Biz gələndə gəlib orada əyləşirik. Taxta tabletkalar idi, yığışırıq yayda. Gəlib orada otururduq. Bəlkə deyirəm, yenə də olmayanda, evdə olmayanda, harasa gedəndə gəlmək. Təsadüf həmişə də bunlar məni orada görürsün. Siz həm də namaz qılırsınız da. Bəli, bəli. Namaz qılırsınız, həmən vaxtı da. Azanın verilən vaxtı idi. Azanın Toran çalan vaxtı idi. Mən oradaydım. Düzət dükanı bağladılar, yenə də deyirəm. Dükanı bağladı, yenə də danışdılar. Orada çoxluq olubdu. Neçə dənə qadın olub, hamısının adlarını da vermişəm. Müstəntiq də çağırıb danışdırıbdı. Orada düzət dükanı bağladı, tabletkanı içəri qoyanda, düzət də mən durdum evimə gələm. Onlar da mənlə bərabər, dükançı da tükü məsələ gəldik, çıxdıq binanın qarşısına. Onlar belə, mən də öz yoluma. Mən dönəndə cəmaatı gördüm ki, orada dayanıblar, çoxluq var. Gəldim onda mən cəmaatı çoxluğunda belə baxdım ki, ora aradı, sən gedib gördüyün kimidir. Aha. Mən bəridə durdum. Soruşdum ki, burada nə olub? Valla, mən sizə bir şey deyim, mən o həyətə girəndə eyni şeyi Ayşən 5 il əvvəl yəqin ki, izlədiniz. Eyni şeyi Arifin qapısına gedəndə, o qapının ağzına Ayşənin anası əgər baxırsa, Məlikə xanım da bunu təsdiqləyə bilər ki, mən nə qədər pis olmuşdum orada, halım pisləşmişdi. Orada mən o dəhşəti hiss edirdim ki, orada nəsə var. Eyni şeyi mən o blokun ağzında hiss elədim. Sanki həmən gün mənim üçün gözümün önündə canlandı.